Nazirlər Kabineti yanında operativ qərargahın qərarına görə bu il iyun ayının 1-dən etibarən müəyyən qaydalara əməl olunmaqla toy şənliklərinin keçirilməsinə icazə verilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə verilən məlumata görə, lakin aparılan yoxlamalar nəticəsində bəzi şadlıq saraylarında qeyd olunan qərardan irəli gələn tələblər pozularaq toyların təşkili zamanı icazə.eqov.az portalından qeydiyyatdan keçməməsi, icazə verilən saytdan artıq qonağın iştirak etməsi Mərasimlərə qatılan bəzi şəxslərin vaksinasiya olunmalarını təsdiq edən müvafiq sənədin olmaması. Eləcə də şənliklərin gecə saat 12-dən sonra da davam etməsi müəyyən edilib. Belə halların qarşısını almaq məqsədi ilə Daxili İşlər Nazirliyinin əməkdaşları, Dövlət Vergi Xidməti və Qida Təhlükəsizlik Agentliyinin mütəxəssislərinin iştiraki ilə Bakı şəhərində eləcə də respublikanın digər şəhər və rayonlarında fəaliyyət göstərən şadlıq saraylarında müntəzəm olaraq yoxlamalar həyata keçirilir. Son 3 gün ərzində paytaxta yerləşən 300-ə yaxın şadlıq saraylarında analoji yoxlamalar aparılıb. Nəticədə 12 şadlıq saraylarında xüsusi karantin rejimindən irəli gələn qaydaların pozulması halları müəyyən edildiyindən hər bir fakt üzrə Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işləri başlanılıb, təqsirkar şəxslər saxlanılıb. 4 şahlıq saray və bir restoranda isə aşkar edilmiş qayda pozuntularına görə inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokollar tərtib edilərək obyekt sahibləri barəsində inzibati həbs və ya cərimə tətbiq edilib. Analoji tədbirlər ərazi polis orqanları tərəfindən müvafiq dövlət qurumları ilə birlikdə respublikanın bütün şəhər və rayonlarında da həyata keçirilir. Belə yoxlamalar nəticəsində xüsusi karantin rejimi qaydalarını pozduqlarına görə 2 şahlıq sarayının sahibi barəsində cinayət işi başlanılıb. 12 obyekt sahibi şübhəli şəxs qismində saxlanılıb, 21 obyekt sahibi inzibati cərimə edilib. 10 fakt üzrə istintaq araşdırması aparılır. Vaksinasiya olunmasını təsdiq edən müvafiq sənədi olmayan 423 nəfər isə xərdlix saraylarına buraxılmayıb. Bu istiqamətdə həyata keçirilən tədbirlər davam etdirilir.